Atopik dermatit günümüzün en aktual dəri problemlerinden birine çevrilmiştir. O kadar geniş yayılmıştır ki, artık insanlarımızın bu hastalığı barisinde müəyyən məlumatlar vardır. Bugün bu məlumatları sağlamlaşdırmaq, daha da möhkəmləndirmək için müəyyən bilikleri pasiyentlerimle bölüşmek istedim. Atopiya dediğimiz zaman bu terim altında alergik rinit, alergik konjunktivit, atopik dermatit kimi xəstəlikləri özündə əslində cəmləşdirir. Yəni bir alergik fonu düşünmək lazımdır. Bildiyimiz kimi dərimiz yarandığı zaman bütün orqanizmimiz hüceyrələrdən təşkil olunduğu zaman müəyyən bir yaradılışında bir struktur, xammal maddələrə ehtiyac duyulur ki, həmçinin dəridə də keratinositlərin bərpası, yaranması üçün, dərinin formalaşması üçün xammal maddələrə ehtiyac duyur ki, bu proteinlerden, maddelerden birinin çatışmazlığı olduğu zaman dərinin artık özü-özünü yenileme funksiyası, dərinin xəstəliklerden özünü xarici ətraf mühitlerinin amillerine karşı özünü müdafiye funksiyası zayıflayır, pozulur ve dəridə artık bu atopik dermatit adlandırdığımız səpkilər, xəstəlik ortaya çıxır. Xəstəliyin şiddətinə görə iki qrupa bölmək olar. Bir alergik rinit, alergik konjunktivit, yəni burun axması, burun balıq qulaqlarının tutulması, göz sulanması, gözün qızarması ilə gedən bu xəstəliklər və ya astma bunlarla birliktəlik göstərən atopik dermatitin bir növü kimi söyləmək olar və digər növü isə bunlardan əlaqəsiz olaraq sadəcə dəri tutulumu ilə biruzə verən formasıdır. Xəstəliyi əsasən uşaqlarda daha çox təzahür edir və bu bəzən yetişkin insanlarda da görüldüyü üçün xəstəliyi klinik dövrlərə bölmək olar ki, yeni doğulmuşların hansı ki 3-cü aydan 3 yaşa qədər davam edən atopik dermatiti, 4 yaşdan 12 yaşa qədər təzahür edən uşaqlıq dövrün atopik dermatiti mərhələsi və yetişkinlərdə müşahidə olunan yetişkin dövrün atopik dermatiti ki, bu 12 yaşdan etibarən başlayır, hansı ki atopik dermatit yeni doğulmuşlardakı mərhələsidir. Bu uşaqlıq dövründə olan mərhələsini keçirdərək yetişkin dövrün mərhələsinə gəlir və yaxud da ki, xəstəliyin bu dövrləri olmadan, heç bir klinik əlamət indiyə qədər izlənmədən birbaşa 12-13 yaşından atopik dermatitin əlamətləri ortaya çıxmağa başlayır. Və xəstəliyin təbii ki, hər bir dövrün özünə görə klinik səpkiləri, klinik təzahürləri var ki, bu səpkilərin istər yerləşmə nahiyələrinə görə, istərsə də səpkilərin xüsusiyyətinə görə fərqlənir. Və xəstəliyin müalicəsinə gəldikdə, xəstəliyin şiddətinə görə və həmin pasiyentin yaş qrupuna görə təyin olunur ki, uşaqlarda daha fərqli yanaşma olur müalicəyə, yeni doğmuşlarda tam fərqli müalicə, yetişkinlər isə daha fərqli müalicələr tətbiq olunur. Yəni, müalicənin oxşar cəhəti yerli müalicələr təşkil edir ki, yerli müalicələrdən kremlər, lasyonlar, mərhəmlərdən istifadə olunur və ehtiyac olduğu zaman daxilə qəbul olunan parenteral qəbul dediyimiz dərmanlardan istifadə olunur. Və bəzən xəstəliyin şiddəti dəyişik olduqda, hətta bu müalicələrə cavab vermədikdə son zamanlarda istifadə olunan fototerapiya müalicə metoduna qədər gedib çıxır. Xəstəliyin diaqnozunun təyin olunmasında isə əsas bildiyimiz kimi bu xəstəlikdə genetik meyillilik olduğu üçün valideynlər birinci sorğu-sual olmalı ki, bu xəstəliyin ailə fərdlərinə ya valideynlərindən birində olması, səpkilərin şiddətli qaşıntıları olması və səpkilərin hər yaş dövrünün, yəni istər yeni doğulmuşlarda, istər uşaqlıq dövründə, istər yetişkinlərdə bu səpkilərin yerləşmə yerinə görə, klinik xüsusiyyətinə görə, səpkilərin görünüşünə görə bu xəstəliyin diaqnozu təyin olunur. Təbii ki, başqa xəstəliklərlə də bu dövrdə başqa dəri xəstəliklərə də biruzə verir. Xüsusən də ki, başqa xəstəliklərdən misal göstərmək olar ki, sebariya dermatit, saçlı dəri psoriazisi, ixtiyozlar ki, bu xəstəliklərlə, yəni atopik dermatitlə oxşar görünüşə bəzən sahib olur ki, bunları təbii ki, fərqləndirib ayırd etmək lazımdır. Xəstəliyin proqnozuna gəldikdə xəstəlik adeta yeni doğulmuşlarda baş verir, ya bu 3 yaşına qədər davam edərək şiddətli dövrünü itirir, sonraki dövrdə yüngül kliniki əlamətlərlə, dəri quruluğu ilə, dodaq quruluğu xeylitlə, yüngül konjunktivit əlamətləri ilə, saçlı dərədə qabıqlanmalarla, bəzən olur ki, bu
xəstəyə şiddətini nisbətən davam etdirir yetkin yaşına qədər. Bəzən olur ki, əvvəldə təkrar etdiyimiz kimi, səpkilər yetkinlik yaşından etibarən başlayır və ya bu dövrdə davam edərək yüngül klinika əlamətlər, yəni əl-ayaq ekzemaları, göz ətrafı ləkələr və ya dəridə olan quruluqlar, kseroz adlandırdığımız dəri qabıqlanmalı ilə müşahidə edən forma ilə irəliyir və ya xəstəlik daha şiddətli formada irəliyə bilər, hansı ki yeni doğulmuşlarda olan büküş nahirəndə olan səpkiləri bu yetişkin dövründə də göstərə bilər. Amma buna baxmayaraq, bu xəstəlik getdikcə şiddətini azaldıb, genəldə zəiflədir və İndi ədəbiyyat məlumatlarına görə 30 yaşı üzərində artıq bu əlamətlər itib və zəif quruluq əlamətləri ilə davam edir. Profilaktikasına gəldikdə xəstələr bu bilməlidirlər ki, bəzən valideynlərin xüsusən özlərinə və uşaqlarına tətbiq etdiyi, doğru bildiyi bir neçə yanlışlar var ki, xüsusən ki, valideynə qabıqlanmalar olduğu zamanı uşağın dərisi kirlidir deyib, hamamda isti suya salıb duş aldırırlar və ya duş özləri duş alırlar və kiselifi daha çox istifadə edirlər ki, bu qabıqları sürtərək təmizləsin, amma bu xəstəliyin daha da şiddətlənməsinə səbəb olur. Yəni, bu xəstələr duş aldığı zaman ilıq suyla duş almalıdırlar, duş gellərindən istifadə etməlidirlər, duş aldıqdan sonra məsləhət görürlər ki, nəmləndiriciləri dərhal istifadə etsinlər və daimi olaraq zaten nəmləndiricilər istifadə olunmalıdır bütün bu xəstəlik olduğu dövrlər ərzində, xüsusilə payız-qış aylarında quruluq olduğu üçün, dəridə də bu xəstəliyin xüsusiyyəti də dəriyə quruluq verdiyi üçün şiddətlənmələr olur. Bu dövrdə daha çox dərini nəmləndirici mərhəmlərlə, kremlərlə nəmli tutmaq lazımdır. Daha tez-tez duş almaq yerinə normalda həftədə 1-2 dəfə duş almaq yetərli olur. Daha çox duş almaq təbii ki, məsləhət görülmür. Digər profilaktik tədbir olaraq xəstələrimizə məsləhət gördüyüm yun tərkibli geyimlərdir. Bundan əlavə olaraq sintetik geyimlərdən qaçınmalıdırlar ki, çünki bunlar bədənə allergik təsir göstərir. Əlavətən böyüklərdə, yetişkin insanlarda, məsələn evdə xanımlarda təmizləmə yuyucu vasitələrdən istifadəyə gəldikdə bu vasitələrlə birbaşa təmasdan qaçınılmalıdırlar. Məsələyə olaraq inşaat sektorunda, kimyəvi müəssisələrdə çalışanlarda kimyəvi maddələrlə və ya inşaat sektorunda olan qum, toz kimi vasitələrdən birbaşa təmasdan qaçınılmalıdır. Çünki bu insanlarda dəri bariyeri pozulduğu üçün həmin xəstəliklər, həmin maddələr dəriyə birbaşa təsir edərək kroniki ekzema və yaxud da kəskin ekzema kimi xəstəliklər törədə bilir və bu insanlarda, böyüklərdə istəsə də uşaqlarda dəri bariyer funksiyası pozulduğu üçün digər ikincili infeksiyalar, istər viral infeksiyalar, məsələn viruslar, papilomalar, mollus contagiosum xəstəlikləri və digər staflokokkal kimi infeksiyalar dəriyə daha tez düşüb ikincili infeksiyanı yarada bilirlər. Bundan əlavə insanlarımızın daha çox etməli olduğu bir şey qida dietidir ki, qida dietində xüsusi allergik qidalar bu rasiona, qida rasionundan uzaqlaşdırılmalıdır. Xüsusən inək südü, süd məhsullarıdır, yumurtadır, fıstıq, qoz, bu kimi qidalar və digər fərddən asılı olaraq hansı qidalar allergik təsir göstərirsə, onları qida rasionundan uzaqlaşdırmalı və daha bir şey məsləhət edərdim ki, bu diaqnozlu xəstələrimiz bir dəfə qida allergiya panel testi etsələr daha yaxşı olar.